Bizim de yegane ümidimiz o yerdeki kanun gelecek, dikecek ve biz köçücük öz evimizin yerinden rahat ev alıp yer vermeyecek. 11 il. Xalq artisti, kinorejissor Şeyx Əbdülməhmud Bəyov sabiq Bakı şəhər icra başçısı Hacıbala Abutalıbovdan şikayətçidir. Bu barədə Kanal 13-ə müsahibə verən Mahmud Bəyov bildirir ki, onun evinin söküntüsündən sonra nə kompensasiyası, nə də ona həmin məbləğ qarşılığında mənzili verilib. Söhbət hazırda Qış Parkı adlanan ərazidən gedir. Xalq artisti əlavə edir ki, daha sonra ona müvəqqəti yaşaması üçün mənzil verilsə də, hazırda söküntü olan ərazidə tikinti işləri dayandırılıb. Kinorejissor kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək bu məsələnin diqqətə alınmasını və onun haqqı olan evlə təmin olunmasını xahiş edir. Əvvələ mən sizin 13-cü kanala təşəkkürümü bildirirəm. Çoxları bilmirəm nə düşünür. Konkret olaraq 13 rəqəm mənim üçün çox düşərli rəqəmdir. Demək, mənim sevdiyim əsas 4 rəqəm var. Onun biri 13-dür, biri 6-dır, biri də 4-dür. Bunlar da bizim hürufi, sufi fəlsəfəsi ilə bağlıdır. Deyəmin açması uzun çəkir, keçib əsas məqsədə. Bizim bu cənab hörmətli 13-cü kanal Allah eləsin ki, prezidentin ətrafında yaranan konkret qərəzi məmurların yaratdığı Çin səddin yarsın və mənim deyəcəklərim geçsin ölkənin rəhbərində çatsın. Allah eləsin. Çünki mənim artıq başqa adamlara deyəcəyim, üz tutacağım heç kəs qalmayıb. Çünki hər kəs mənəviyyatsız, hər kəs çünki mövqesiz və konkret maraqlara xidmət edən məmurlar və insanlardırlar. Mən son vaxtlar yaşımın bu vaxtında dəhşətli bir hadisənin şahidi oldum. Yəni, müstəqillik uğrunda çox böyük fədailik eləyən, mən indi deyirəm bunu, fədailik eləyən adamların biri də mən olmuşam. Amma indiyə kimi heç yerdə, heç kəsə o vaxtda bir kəlmə belə danışmamışam. Amma konkret olaraq bütün kino camiyamız çox gözəl bilir ki, 20 yanvar illərindən üzübəri şeyx hansı xidmətlər görüb, hansı çəkilişlər, hansı işlər görüb. Bunlar bizim bir xalq olaraq müstəqillik, azadlıq savaşımız idi və mən bir fədai kimi çox xoşbəxtəm ki, mənim taliyimə elə bir inqilabi günlər qismət oldu. Bu bizim özümüzündür. Bilirsiniz, bu Azərbaycan dövləti konstitusiya əsasən üç idarəçilik sisteminə ibarətdir. Onun birincisi sözsüz ki, qanunvericidir, Milli Məclis. İkinci icra strukturudur, prezident aparatı, prezident. Üçüncü də məhkəmə qanunlarıdır. Yəni, dövlət üç qanunla idarə olunur. Və çox qəribədir ki, ən əsasıncı, ən son söz qərar qətnamə məhkəmə çıxardır. Yəni, cinayətlə bağlı, qanunsuzluqla, konstitusiya dəyərlərinə qarşı çıxanda bütün çəkişmələrə son nöqtəni sözsüz ki, məhkəmə qoyur. Mənim özümün halal zəhmətimlə qazandığım, uzun illər mənlə Azərbaycan müstəqilliyi dönəmində, ondan sonraki dönəmlərdə bu dövlətdən heç bir imtiyaz, heç bir təminat almamışam. Çünki mən nə gözə gələ bilirəm, nə məddahlıq eləyə bilirəm, nə də gedib ştatın yaltalıq eləyəndə öyləm. Sağ olsun o yoldaşlar dırnaq arası var, onlar onsuz heç kəsə mafal vermir, hər yeri tutub oturublar və halal xoşları olsun, sağlıq işlətsinlər. Amma bu demək deyil ki, sən bütövlükdə Azərbaycan xalqının, hüququn, qanunların, onun tanınan göz qabağında olan digər sənət adamlarını da urubatsız eləyəsən, ancaq ştatda qeydiyyatda olan məddahlara xidmət eləyəsən. Əslində, mənə çox qəribə gəlir. Bugün mən çox təəccüblənirəm ki, ölkədə də prezident statusundan yuxarı ikinci bir hədd yoxdur. Və çox qəribədir ki, bugün mən soruşuram ki, o ştat yaltaqlar ki var, o məddahlar, gecə gündüz bunlar prezidentin bəy tərifi ilə məşğuldurlar. Və bunlar fikirləşmirlər ki, və cənab prezident və onun ideoloji sahəsində xidmət eləyənlər fikirləşmirlər ki, bu adamlar ki, planlı şəkildə, qərəzli məqsədlər üçün, çirkin məqsədlər üçün gecə gündüz məddalıq eləyirlər, onların xalq içində əvvələ heç bir nüfuzu yoxdur. Xalq kimin kim olduğunu çox gözəl bilir. Və onlar bu adamdan alibi eləyirlər, özləri xeyir götürür, amma ki, prezidentə ziyan eləyirlər. Və bu vaxtı niyə düşünmürlər ki, bir inci saflığı varsa da suda, artıq içiləndə dərd verir o da. Və nəhayət, mən bilmək istəyirəm ki, cənab prezidentin bu qədər yaltaqların, məddaqların bəy tərifinə nə ehtiyacı var ki? Əgər burada səmimiyyət olsa, əgər burada konkret bir mövqe olsa, mən inanaram. Axı, mən gözəl bilirəm ki, o ştat cənablar məhz o kresloa xidmət edənlərdir. Və mənim heç şübhəm yoxdur, səhər Allah eləməsin, bir şey zədur beləsə, birinci elə qaçan ya üzə duran onlar olacaqlar. Və buna görə də mən çox istəyərdim ki, artıq ifrat dərəcədə
bizi bu televizyalarda, metbuatta, internette, saytlarda o şiddet yaltaklar yormasınlar, eza vermesinler. Ve çok garip, ben bugün talihimle, evimle bağlı, yani halal evimle bağlı, dişimle, tırnağımla kazandığım, elde edildiğim evimle bağlı, boğazımdan kesmişim, balalarımı ruhsundan kesmişim ve nihayet normal bir üç otaklı ev elde etmiştim. Ve benim evimi kış parkadıyla bu Cenab-ı Abu Talibov, Hacı Bala, ben obraza, insan talihini, insan psikolojisine meşgul olan adamım da ve dünya edebiyatını gücüm çatan kadar okuyorum. Dünyanın insanı münasebetlerin, felsefi düşüncelerin analitik surette analizler eliyorum, çıkışlar eliyorum, çıkarışlar eliyorum. Ben hele çok garibedim ve diğer böyle imkanlı, savatlı, ziyalı yoldaşlarla da soruşmuşam. Hacı Bala Abu Talibov nedir? Necə insandı, necə karakterdi? Hele hiç kesin bundan konkret bir mövqe tutabilmiyorlar. Yani biri deyir onurgasız, biri deyir mövqeçsizdir, biri deyir falan ama bunların hamısının içinde benim uzaqdan uzağa hissedildiğim bir məkir var. Bir maskalanmış şəxsi maraq var. Ve ikincisi de bunlardan sonra da ve garibedir bir de çok böyle ustalıkla planlaştırılmış bir gərəz var. Garibedir. Necə olur ki her şeyde öz xeyri olanda orada sakitlik olur. Ama başka birinde bir ziyan degende, başka birinin bir xeyri zadı olanda orada bunlar çıkırlar üzere ve başlayırlar mani olmağa. Neter olur her tarafta elə, kardeş bu ortada bir kifte varsa bundan bir, mən oğruyam, gelip girmişim sənin evine. Görürüm ki 5 manatım var, yaxşıysanız bunun üçün götür, ikisini koy qalsın məhçin de. Atalarımız onları da islah eləməksin, zərin məsəl var deyir, oğrul insafı əlinə yerə qoyma. Bunlar oğruldurlar, insafları da yok. Ve onlar elbette vicdanları da yoktu ve milli menevi değerler de bunlar için ölçü vahide döyür. Dehşet burasındadır. Ehlakla, meneviyatla, büyüyle, kişiyle, terbiyeyle, büyüyen, formalaşan biz, torpağa, halka hizmet eleyen biz, canımızı feda eleyen biz, ama hazırı nazırı olan bunlar ve bize divan tuturlar. Ben defelerle demişim, şimdi o gün bir nefer de deyir. Dedim bu sözü ben demişim, ben niye göre evvelde Çin Seddi söhbət eledim. Konkret olarak bunlar, prezidenti, konkret umaraqlar, o memurlar, o işe məsul kəslər, prezidentin xalqın arası bir Çin səddi yaradırlar. O keçiləsi mümkün olan şey deyil. Ve ben bugün de həmin niyə qayıdıb gəlirəm? Bir məhkəmə çəkişməsi oldu. Bilavasitə mən o işin içində olduğum için ben bu məsələni gündəmə gətirdim. Ve Rasim Quliyev adlı, Rasim Quliyev adlı bir günahsız bir oğlanı, aparat rəhbəri. Mən şəxsən tanıdığım ve şəxsən benim ev problemim həll olanda şəxsən bu işlerin içinde olan bir kardeş kimi deyirəm. Yaxşı, eğer Milli Məclisdə deputatlar hamısı ancaq knopka basmaqla məşğuldurlarsa, ölkənin prezidentinə heç bir adamın şikayeti, arzusu, xahişi gedib çatmırsa, ölkəmənin üçüncü dövlətçilik strukturlar, məhkəmə, sifarişli, qərəzli qətnamələr çıxarırsa, onda biz hansı ölkədən, hansı müstəqildən, hansı demokratiyadan, hansı dövlətçilik, hansı qanundan, hansı millətdən, hansı milli mənəvi dəyərdən danışırıq? Bunlar hamısı boş və mənasız yalandır. Çünki boş və mənasız yalan ancaq bunların maraqlarını xidmət edir deyə, şəxsi maraqlarını xidmət edir, onda suistifadə edirlər. İşte düşürsə, məsələ faciəmiz burasındadır. Bugünlərdə bu oğlana 3 il iş verdilər və bütün bu hadisələrdə ən böyük əzab çəkən Mirzəğəliyev küçəsi ilə Mirzəğəliyev küçəsi, Dilarə Əliyev küçəsinin kəşfəsində yaşayan bizlərik. Ən böyük əzabı biz çəkirik. FF 2010 MTK demək Tamilla xanım da onun rəhbəri. O evi hamısını alıb vardı, o ərazini. Və o ərazidə bu qış parkı tikiləndə çoxlu söküntülər, uçuntular oldu. O cümlədən də mənim evimdə oldu. O cümlədən də mənim evimdə oldu. Çox acınacaqlı bir orada hadisə var. Bu haqda mətbuat yazıb, möhkəmə qərarı var. Həm bu haqda hər şeyi bilir. Və çox maraqlıdır ki, mənim pisdən yaxşıdan xidmətlərim müqabilində, xalq arasında, dövlət yanında salam kalam eləyən adamlar var mənim. Və mən də bu işləri yoluna qoymaq üçün və mən gəldim sözsüz ki, o vaxt şəhər, Bakı Şəhər İcra Hikməti rəhbəri Abid Talibov idi. Mənim də qəribə salam kalam var. Və məni çox yüksək səviyyədə qarşıladı. İşçilərin hamısının yanında komissiya göndərdilər, gəldilər, gördülər ki, bu ev zədələnib, burada yaşamaq mümkün deyil. Və o mənə hamının yanında and içdi. Özü də qəribədir ki, balaların ölümünü and içdi. Ki, və mənə söz verdi, dedi, uzaqbaşı 10-15 günə səni ürəyin üstəyən yerə köçürdürər.
narahat oldum. Ben daha hain oldum. Bir ay, iki ay gördüm, haber çıkmadı. Ve nihayet geldim. Üstünden demek 3-4 ay geçenden sonra geldim ki, kardeş akım, ben söz vermiştiniz. Ne oldu falan? Dediler ki, hele imkan yoktu. Hazbala Mehmet'e şeyh bir iki ayda gözlesin. Ve ben mecbur oldum, sözsüz ki, mahkeme müracaat ettim. Çünkü artık tehlikesin dedim. Benim özüm de, ailelerim de. Evim yukarıdan başıma su damırdı. Divar günü gününe çarptırdı, kopup dökülürdü başımıza. Ve hele birinci o silkelenme olanda divarda kitap şkafım köküldü, kavgacak kırıldı, kitaplarım hamsı dağıldı falan. Ne gün dedik, neyse, bunu koyduk kırağa. Ve ben şikayet eledim tabii ki, yani kanun yoluyla. Gördüm ki bu beni 6-7 ayda alladır. Ve bana da mesleğe gördüler ki, o ne derse yalan deyir. Hazreti Peygamberimiz deyir ki, dünyada en pis şey meneviyatsızlıktır, zinakarlıktır. Zinakarlıktan da pis, yalan danışmaktır. Bunlar yalancıdırlar hamsı. Başa düşürsem, çünkü insan kişi dediği sözün arkasında durur. Ve Nesimi rayonu bildiler bu Hacbalı'yla ile bağlıydı. Adamın Allah'ı var, oranın mahkemesi, komisyon yarattı. Önce de geldi, eve baktı ve gördü dahi burada müdafiye yeri yoktu. Ve hem de benim azdan çoktan halk arasında olan nüfuzum falan, senetim olan hürmet. Ve çok böyle orta seviyede bir katname çıkarttı. Yani ne sana ziyan deksin, ne buna ziyan deksin ama ben temin oldum. Ve bu katname çıkandan iki ay sonra ve bir de gördüm orada deyirler ki, bay Hacbala müellim at binip köndelen çapır. Nece yani ben Hacbala bu Talibov, Bakı'nın Xozeyni, böyle de danışır. Bakın, ben Bakı'nın ona vakit vermişim, haberim yok. Bakı'nın Xozeyni, Bakı'nın adiyyatı, Azerbaycan adiyyatı yok değil. Orta Asya'da Türkmen çölde haradasa doğulup gelip çıkıp Bakı'ya bilmiyorum hansı yollardı. Neyse ki bəs, ben dura dura, hansı nibud, kakoy nibud, kakoy nibud, artısın xeyrine, məhkəmə o qədər cəsarət edir, ağız burun bahəm eləyib ki, qətnamə çıxardır, görsün mən nə edəcəyəm. Təsəvvür edirsən. Və təbii ki, hər iki tərəfin haqqı var. Apellyasiya məhkəməsi mərhələ mərhələdir. Apellyasiya məhkəməsi var və sonra Ali məhkəmə var. Və mən verdim apellyasiya məhkəməsinə. Eyni hadisə orada da təkrar olundu. Apellyasiya məhkəməsi komissiya yaratdı, gəldilər, baxdılar, hər şeyi gözlərinə gördülər. Nesim rayonu çıxartdığı məhkəmə qatnaməsinin üstü olaraq, əlavəsi olaraq, biraz da mənim xeyrimi əlavə bir qatnamə çıxartdı. Eyni həyat təkrar olundu. Özə çox qəribədir ki, gəlirəm bu adam məni öpüşür, görüşür. Və üstündən 4-5 ay keçəndən sonra dedilər ki, Ali məhkəməyə verdik. Ali məhkəmədə bu işə təzədən baxıldı. Və Ali məhkəmədə Hacbalanın ünvanı o məhkəmələr çox belə üzr istəyən təqrami sözlər işlətdilər ki, yanında da belə ayıb deyir, aqsaqqal kişisən, bu da sənətkar, uçub, dağılıb, əlimizdə. Özə də, mən niyə görə məhkəmələri müraciət elədim? Məhkəmələrə qədər mənim əlimdə bütün dövlət strukturlarının əlaqədar dövlət strukturu, hamısının qətnə kağız, təsdiq olunmuş sənətləri var. Ki, beyib dağılıb, niyə dağılıb, kim dağılıb, necə dağılıb və nə olmalıdır. Və bütün o sənətlər də fakt ortada olandan sonra da buna qarşı Əla Həzrət bir fakt da vardı, həqiqət də buna qarşı axı çıxmaq da bir əlasən məsələ deyil. Və Ali məhkəmədə eyni şey. Və başladı, ged gəl, bu gün gəl, sabah gəl, birisi gün gəl falan. Ən dəhşətli nədir? Yəni o qadın o ərazidə Hacbala müəllimin qış parkı deyilən yerdə iş gördüyü vaxt, qazıntı apardığı vaxt, orada ağır texnikaların işlədiyi, yalnız köhnə binalar, köhnə evlər. O məhəllədə demək olar ki, yüzlərlə evlər uçuldu, söküldü, dağıldı. Və bunlar hamısı dövlət hesabına təmin olunmalı idi. Və çox təəssüflər olsun ki, dövlət bu işə yaxın gəlmədi. Yəni Hacbala konkret şəxsində, Abu Talibov, Bakı şəhər icra hakimiyyətinin şəxsində. O qadın sakitli yaransın deyə Tamilla xanım. O insanların hamısını köçürdü, yer-beyir elədi. Ayda onlara 500 manatdan kvartplata verdi ki, inşallah evi tikəcəyəm. Kəndən sonra hər kəs gələcək, lazım evlərini verəcəm, qalandakı da özləri bilər, öz maraqlarıdır filanlar. 1910-cu ildən əlində çıxarış olan bir qadın qalıb küçələrdə, qalıb küçələrdə. Hələ də ona imkan vermirlər ki, bütün bunları hamısını tiksin, yoluna qoysun. Yəni bu qədər mənəviyyatsızlıq, əxlaqsızlıq, qanunsuzluq, özbaşlılığın da bir həddi hüdudu olmalıdır, bir ölçü dəyəri olmalıdır. Və nəhayət, bu yaxında günahsız bir oğlanı bütün bu işlə bağlı qoydular ortaya. Və həmin o xanım, çox qəribədir, biz vəsadət qaldırdıq, xahiş elədik, bizi dəvət eləmədi məhkəmə niyə görəsən. Və müəyyən vaxtdan sonra həmin o xanım xəstə idi, müalicə olunurdu İsraildə, gəldi və çox qəribədir ki, məhkəməyə hansı yolla gəldi, əlində Qur'anla.
ve hemen Kur'an'la gel dedi, ben bu Kur'an'a inanırım, bir şeylere inanmıyorum. Ve ona göre de bu Kur'an-ı Kerim hakkı adını çekti. Ben Hazbala Abutalib'e geçen milyon pul vermişim. Mahkemede. Geçkör mahkeme tükü terpendi, biz narahat oldum. Esnafiyet mümkün olan şey oldu. Ve nihayet o günahsız bir oğlanı hepsi reddiler, çıktı gitti. Demek bu ehvalattan sonra ben bir daha bir raciyet eledim. Artık ben çölde küçelerde kalmıştım. Ben de kvartere teklif edildiler ki, sana da yer tutak ki dedim, ben koca kişiye mahsakkal adamım, Azerbaycan halk artisti. Ben sabah yıkılıp ölsem, cemaat harda gelecek. Gelip özgen menzilinde ben başsağlığımı diyecekler falan. Neyse ben razıza geldim o şartla ki, ben bir ev verdiler. Ev diyor, ben şimdi bu da Krişe'de yaşıyorum, Mansart'ta. Krişe'de yaşıyorum. O şartla razılaştım, küçede kalmaktan herhalde biraz gelin ama yel vurup yengeler oynayan, o Carlson kimi ben indi Mansart'ta, Krişe'de, Dandabaca'da yaşıyorum. Ben Azerbaycan halk artisti, devlet mükafatlı ariyat, emekleri senet kadimi vesaire vesaire vesaire. Hal hazırda Carlson kimi Krişe'de yaşıyorum, Dandabaca'da yaşıyorum. Yel vurup yengeler oynayan Krişe'de. Çünkü bu kadına icaza vermirler dikmeye. Bizim de yegane ümidimiz o yerdeki bu kanım gelecek, dikecek ve biz köçücük öz evimizin yerinden rahat ev alıp yer vermeyecek. 11 ildi. Ve hemen hadiseni tezeden güclüler koşadılar, bağladılar bir neferin adına. O yazgı tuttular, koydular içeri. Şimdi Hazbala Abutalib yani çölde bayırda gezer. Ahı bu cinayeti ev dağdan, tarihi binaları dağdan, bütün bu cinayetin başında konkret olarak dayanan, mahkeme getnamelerini saya salmayan, zibil yeşkine turlayan bir adam, niye göre çölde bayırda gezip, özür istiyorum, bu boyda firavunu gireyip atmayalım. Ve orada bir çekiliş elemiştik kış bağında. Bir üç ay bundan evvel mahkemeyle bağlı, ben ne soruşta evini. Ve belli oldu ki bu çekilişten sonra efire gidip ve bunun oğlu Türkiye'de kaçıp yaşıyorlar. Bunların hepsi uşakları haricde yaşıyorlar. Hansı pula yaşıyorlar falan. Başım çıkmıyor. Ve onun oğlu oradan bana ismariz gönderir ki benim atam böyle bile gelip orada olan hamsın. Çıkartacağım, kovacağım işten. Belli oldu ki indiye kim boyunlarını almadılar. Bize olan zenginden sonra belli oldu ki kış parkının altındaki garajda, üstündeki kilometre uzunluğunda, restoranlarda hamsı Hazbala gelirdi. Oğlu bunu Türkiye'den zenginlemeyle subut ve testi gelirdi. Teşebbür edersiniz mi? Yakşı indi ben oğlana müracaat edeyim. Evvel hemen hok gelmeyle, işin hali olan versen oğlum. Ben birden korktuğum estağfurullah Allah'ı ve selam. İkincisi, sen böyle teperli oğlansan, Azerbaycan'a çapıp dalayıp gidip Türkiye'de oturmuşsan, büyük vatan muharebesine kaçıp gizlenmişsen sen, ve oradan beri Azerbaycan halk artısına, aksakal bir senetkara, devlet mükafatı lariyatına, emekli insanın kadirine, eğer sen hok geliyorsan sen, bundansa İslam'da, Müslümançılıkta dehşetli bir borç deyilen, Allah borcu deyilen bir ceza var. Senin atın mene, benim halal evimi dağıttığı için 175 bin manat bil borçludur. Böyle belli oldu ki kış bir yerin altında 6 binlik garajdı. Her asına da 100 manat alırsan. Yine 1 milyon yerin altından alırsınız her ay. Üstteki restoranlar demirer falan. Yaxşı böyle kişisensə, qozqurdmaqdansa getir atın borcunu öde, məndən üzr xahlıq elə, evimi al mənə ver, mən də atı halallıq verim ki o dünyada onu çarmıxa çəkdirməyim. Məşər ayağına çəkməyim. 40 yanda yandırtdırmayım onu. Ama bana kok gelmez adı koy yere, yoksa gelip sen Türkiye'de kok gelerem ki yüzünü isteyem, değmişlerin dura dura kallarını tökler. Sen hardan cesaret, hardan yırtılıp sen ağzın ki Azerbaycan soyu kökü bin iller torpağa bağlı onun aksakal bir şeyh ailesiyle meydan sunuyorsan, meydan okuyorsan. Ben konkret olarak bir daha ülkenin prezidentine müracaat edeyim. Bu verilişi eşiden alakadar devlet strukturları da cevap vermediler. Üç mahkeme getnamesi. Ben mahkemeleri vicdana çağırırım, insana çağırırım. Ay canım mahkemeler. Kabullediğiniz getnameleri adam yerine koymuyorlar. Zibil yeşkine tutuluyor. Bu kadar cinayetleri belli olan bir adam. Açık cinayetleri belli olan bir adam. Neter olarak tezeden bu yapın siyasi partiyası da seçilir. Tezeden o Aksakallar Şurası da seçilir. Böyle çıkıyor ki bu siyasi parti seviyesinde müdafi olunur da. Hansı ki bu adam cezalanıp gidip hepsi olunmalıdır. Ve bütün bunlara rağmen, ben diyelim Cenab-ı Prezident, siz son 5 ilde öz mübarek imzanızla bana mükafatlar vermişsiniz. Halk artısını üzaşarı. En azı ona hürmet etmek lazımdır. Ve benim 60 ilde çektiğim filmler, yazdığım eserler, hazırladığım lahiyeler, kitablar bütün dünyanı gezir. Azerbaycan temsili, Azerbaycan tarihin, ahlakın, milli menevi değerin tebliğ edilir. Ona hatir. Ve nihayet ben bu torpağın aksakalıyam, evladıyam.
Ben hayat hakkı adalete kadir. Ben kalmışım Kriş'te yaşıyorum. Ben Karlsson'dan be ya. Akım benim ailem var, balalarım var, dostlarım var. Ve niye göre? Ne sebebe? Hangisi haktan ben orada kalmalıyım, orada yaşayıp eziyet çekmeliyim? Soruşuram da niye? Bir ülkenin bir yiyesi, bir kanun, bir hak, bir adalet var mı? Cinayeti belli olan, insanlara zulmeden bir adam villalarda yaşayır, harici gelir, özüşün kefine muhalicelere, uşaqları muharebeden qatsızdır, haricde biznesle meşgul edilir. Ben evim içinde burada bir tane müsibet çekirim, bela çekirim ve uçuk sökük bir danda yaşayırım. Bunlar hamısı yoluna koyulmalıdır. Ve son olarak, ben bir daha yine ülkenin prezidentini tuturam. Ve ben bu Akıncı'ya müraciət edirim. Eğer bu defa da benim müraciətimi cevapsız kalsa, onda ben mecbur olacağım. Beynəlxalq zatlara müraciət edeceğim. Böyle olmaz. Mənə tulapay verip alladım, yola salıblar. Kalmışım krişalarda. Ve belli oldu ki, o evin tikilmesi, nali, gaz, o evi vaxt tikilmeyecek. Ve ben de o krişada Karlsson gibi kocalıp ölmeliyim. Benim ailem var, balalarım var. Adım sanım var. Niye? Ve bu günlerde mənə deyiblər ki, bütün o kış parkı Hezbollah Abu Talibov'un da orada milyonlar gelir götürürler. Oradan zähmet çeksin, bana pul ayırsın. Ve bana deyiblər iki yerde villasını tapıblar. Hatta Musavat gazetinin emektaşları bana deyidiler. Ve o villaya göstersin ve gidip kalktı sındırıp girip orada yaşayıp. Veya Hezbollah Abu Talibov getirsin oğluyla bir yerde. Mənə borucda olan pulu versin, evimi alsın ve mənə oradan kurtarın. Ve artık ve o günahsız Rasim Uliyevat doğulanı da mən deyirəm sizə, heç bir günahı yoktu o adamın. O adamı üzr istəyirəm, naliye qaz edirlər, dilxoşluğa attılar tankın altına, nə var da var cinayetkarı müdafiə eləsinlər. Hezbollah Abu Talibov mənə qarşı cinayet edib, Azərbaycanın qanunlarına qarşı cinayet edib, Azərbaycan xalqına qarşı cinayet edib, Bakını uçurub, dağılıb, xaraba qoyub və Bakının Azərbaycan hesabına bugün də obyektləri işləyir, milyonlar qazanır və Azərbaycan xalqının ziyanlarda milli mənəvi dəyərinə xidmət edən insanları gözdən salır, prezidentə qarşı sosial gərginlik, narazılıq yaradır. Və bunun hamısı ölçü götürülsün və buna son qoyulsun. Ən qəribəsi odur ki, mənim əlimdə 3 məhkəmə qətnaməsi var. Mənə müəyyən bir summa vermişdilər, dəymiş ziyana görə. Amma o mənim evimin məsələsini ödəmirdi. Mənim əlimdə 3 məhkəmə qətnaməsi var. Birinci Nəsimi rayon Məhkəməsinin, ikinci Bakı Apellyasiya Məhkəməsinin, üçüncü də Respublika Ali Məhkəməsinin. Əlimdə mənim haqq olduğumu Bakı Şəhər İcra Hakimiyyətinin başçı Hezbollah Abu Talibovun qeyri-qanuni iş gördüyü rəsmən orada günahları sübut olunur. Qətnamələr var, qətnamədə oturaya da şey yoxdur ki. Və ən gülməlisi odur ki, bu adam və məhkəmə konstitusiya qanunlarımızda yazılıb ki, hər hansı bir Azərbaycan vətəndaşı, əgər məhkəmə qətnaməsi hansı bir gün ərzində icra eləməsə, orada çox böyük cəzalar var. Amma dövlət məmurları 2-3 qat böyük cəza almadılar. Hətta 3 ildən 5 ilə kimi iş məsələsi var. Bunlar heç yox, ortada bir şey yox. Məhkəmə qətnaməsi boş kağız ödəyir ki, tüpürüm mən bu qətnaməni, alıb tulluyev zilu geçirdi. Və həmin bu Rasim oğlan, çox sağ olsun, mən qapılarda qalmışdım, Baksovetin qapısında yatırdım. Axırda oğlan mənə dedi ki, müəllim, sən bizim hamımızın hörmətimiz var, ağsaqqal adamsan. Və biz də ona demişik, bunu dedi, başa düşmək olur, bunun sənə nə ədavəti var? Dedim, Allahın dostu mənə qabağa gəlib öpüşüb görüşürəm işə. Balalarım ölmüş də, narahat onun qardaşımsan, hətta mənə zakaz verib kilo çəkdirmək istəyir Heydər Əliyev haqqında. Elə bir şey, sən demə oyun oynayırmış mənə, nə kilo çəkdirir, nə heç bir şey eləmədi. Allah deyə, hamın Allahdır, bu adam nəfəsi yalanla gedir gəlir. Və ən dəhşət sonrasındadır ki, o oğlan mənə pıçıldadı ki, dedi, müəllim, buradan səni öpüşür görürsə söz verir. Oradan dedi bizə deyir ki, görsün mən məhkəmələrin başında nə olacaq. Mən dura-dura artıq yerinə qətnamə çıxardılar. Görsün baxaraq, tullayaram mən biz zatam, gör tullayıb çıxı getdiklər. Siz təsəvvür edirsiniz, ölkənin konstitusiyası, ölkənin ali qanunu və onun qəbullədiyi qətnaməyə tüpürür bir üzr istəyən bir məmur, dılğır bir məmur. Və buna söz deyən yoxdur. Evi dağılan, prezidentin şəxsi mükafatlara layiq görülən, xalqın sevimlisi, bütün dünya Azərbaycan tanıdan təbliğ eləyən bir adam qalıb küçələrdə. Mən həkimlərə borc alıb gedirəm. Amma Abu Talibov alıb mənə də gedir müalicə olunur. Və qoysunlar Azərbaycan xalqına da müraciət edirəm. Azərbaycan xalqı niyə münasibət bildirmirsiniz? Qoysunlar mənim tərəzinin gözünə Hezbollah Abu Talibovla və xalqımla münasibət bildirsin. Görək tərəzinin xeyri kimin tərəfini saxlayacaq və ondan sonra qiymət verilsin. Mən xahiş eləyirəm, söhbət gəlib yerə çıxıb ki, biz ikimiz ağız-ağıza gəlmişik. Cənab Hacıbalıyanla məni qoysun xalq tərəziyə və münasibət bildirsin, görək kime üstünlük verir xalq. Və həmin xalqa qarant olan, həmin qanunlarımıza qarant olan cənab prezidentə bu işin münasibət bildirsin. Vəssalam.